Diqqətlə qulaq as. Gör itkin düşən kimdir. Aman! Ölməsək, şəhid olmasaq nəyə lazımıq? Niyə yaşayırıq? Xəbərimiz var idi ki, ələ keçməmsən. Həşimən ələ keçərəm. Kəşfiyyatçı İvan Hüseynov kəsici əhəmiyyətli körpü partladı. Birə zahir sayıq olmaq lazımdır. Düşləri belə zəhv bilməyik. Əla, əla, düz vurursunuz. Onun öz ailəsindən artıq kimi varaq? Vətəni. Sən narahat olma. Mən atalın qisasını alacam. Ağlama, yaxşı. Yenə məni aldatdı. Döyüşə getdi. Vətənini anasından çox istəyən yiğit balam. Ana atamın gözü neçə vaxtı yoldadır. Gəl gedək evə. Sən get, mən komandirlə görüşməliyəm. Həyni kifayət, deyim sənə. O həmin canavarın ürəyiydi, verdim sənə. Ona görə də İbad canavar ürəkli oğul. Düşmənin üstünə də canavar kimi yedir. Bu otəpədə snayper mahir. Yaxşı, bu İbadın şəklinə gəzir burada. İbad da özünü yaşayan şəhid hesab edir, ona görə. Qəhrəmanlığından xəbəriniz var, erməni rabitəsindən işləyir. Əşinə qəhrəmanlığı, vətənə borcumuz da. Mənim 5 oğlum var, 5-i də cəbhədədir.